Salam olsun dostlar. Bugün Tayland'dan, yani Koh Phangan adasından Surat Thani'ye, oradan da Kamboçya'ya otostopla gideceğim, gitmeye çalışacağım. Hiçbir şey planlamamışam. Hiç ne bilmirəm. Sadece 70 dolar pulum var. Ve Kamboçya'ya girmek için 35 dolar ödemeliyim. Yeniden hayata ve insanlığa güvenerek yollara çıxırıq ki bizə və məqsədimizə xidmət eləyək. Avtostopdan bugün Bangkok'a gedib çıxmağa çalışıram uşaqlar. Ümidliyəm, məncə axşam olmadan Bangkok'a çatacaq, görək nə olur. İlk maşın məni aldı, bu 4 mələyin anası, mələkləri də buradadır. Mən elə maşına minən kimi yağış yağmağa başladı. Hardasa 1 saat yarımlıq falan yol gedəcək, sonra oradan davam edəcək. Elə isə yolumuz açıq olsun. Təxmini 1-2 saat yol, 1 saat yarım falan bərabər yol gəldik. Hələ bir 10 saatlik də yolum qalıb. Maraqlı söhbət elədik, çox maraqlı qadın idi. İngiliz dilində də bilirdi, qəşəng bir-birimizi başa düşdü. Çox maraqlı söhbətlər elədik. İndi də gözləyirəm növbəti maşını. Yolumun üstündəki növbəti hədəf bu Chumphon yazılan şəhərdir. Onu yazmışam, doğru getməyə çalışacağım. Şanslı olsam bəlkə daha uzaq gedən bir maşın düşər. Bu maşını saxladı uşaqlar. Bir sumkaları qoyum gedim. My name is Ahu. What? Ahu. Ahu. Your name? Mitte. Nan. Nan. N-U-T N-U-T Nan. I have YouTube channel. YouTube channel. I share my video YouTube. I will share you. Say hello. Buludların güzelliğine bakın, seçine bakın, temizliğine bakın, parlaklarına bakın. Ve bu hayata olan güvənimin mənə verdiyi geri dönüşə də baxın. Təşəkkür edirəm hər şey üçün. Hər şey üçün təşəkkür edirəm. Can you say salam Azərbaycan? Salam Azərbaycan. Salam Azərbaycan. Salam Azərbaycan. From Thailand. From Thailand. Yeməklərin hamısından tərkibi burada tamam
təmillər, yerli yeməklər verilir. Qiymətləri də çox ucuzdur. Saat 9-da hava qaralır, hələ yoluma da bir 4 saatlik yol qalır. Saat gecə səhərdir, daha doğrusu. 3-ə qalıb, səhərə yaxın. Gəlib çıxmışam Bangkokda. Qatar stansiyasındayam. Səhər 6-da qatar çıxacaq, onu gözləyirəm. Qatarla davam edəcəm yolun yarısına. Elə oldu ki, heç gecələməyə pul xərcləməyə də ehtiyac qalmadı. Elə saat 3-də gəldim, çatdım bura. 3 saatı gözləyəcəm qatarla. Buradan da çox ucuzdur qatar. 2 manat 50 qəpiyə, təsəvvür edin, 2 manat 50 qəpiyə ölkə dəyişdirəcəm. 5 saatlik yolum qalıb, onu da çox yorulmuşam. Daha 15 saatdan çoxdur ki, yoldayam. Bakıda daha çox, heç bilmirəm. Beynim yatıb, indi işləmir. Qalanı qatarla davam edəcəm. 2 manat 50 qəpiyidir də. Gözləyə, gəlin sizə qatar stansiyasının necə göründüyünü göstərim. Köhnə qatarları bu stansiyada belə suvenir kimi qoyublar. Bəzək kimi görünür. Çox qəşəndə görüntü verir. Bizim elə 28 mayın vağzanı oxşuyur. Darıxdım. Buradan gedəcəm. Qatar stansiyasının içi də bu cür görünür. Zarafat kimdir? 2 manat 50 qəpiyə ölkə dəyişdirsən. Halal olsun. Yenə yorğunam uşaqlar, 2 gündür rahat yata bilmirəm, yollarda yatıram. Dünən səhər 6-dan yola çıxmışam, bugün səhər saat 7-dir. 24 saat yoldayam, hələ gün orta çatacam da sərhəddə. O dələyə baxır, binanın üstünü necə gəzir. Hər yerdə dələ var burada. Ən əsası həyəcanlıyam, yenidən yolda olduğum üçün həyəcanlıyam, sevinçliyam. Kəndə gəlmişəm, darıxmışdım kənd üçün. Uşaqlar, Taylandda da uşaqlar demirəm, burada böylər də var. Bizim nanələrdən var. Buradakı göy soğana oxşuyur, amma başqa bir şeydir. Xalamız gətirib satır qətərdə.
Yorulmayasan ay xala. Filmi başa düşməsə də enerjimdən hiss eləyim nə dediyimi. Ay, işin aman ola. Getdim. Getdim xala. Elə xoşbəxtdən çalazdır. Nəhayət ki, 2 ay tropikal zonadan sonra quru yaşıllığını və quru havanın olduğu bir bölgəyə keçdim. Orada da xoşbəxt idim, şikayətlənmirəm, amma burada da xoşbəxtdəm. Üzülmürəm də yəni oradan çıxdığıma. Hər anımdan xoşbəxtdəm. Başa düşmürəm, bu necə oldu, belə oldu, amma belə oldu. İnsan hər anı ilə xoşbəxt olmağı bacara bilərmiş deməli. Düşmüşəm. Birazdan sərhədə gedəcəm. Amma bura çatana yaxın gördüklərim məni heç də ürəyəçi təsirat bağışlamadı. Yolların kənarları zibilli idi. Kasıbçılığı daha çox hiss elədim burada. Hiss elədim yəni ətrafın avrasını. Sərhəddəyəm uşaqlar. Barış körpüsü, dostluq körpüsü deyilir bura. Buradan Kamboçya'ya keçirəm. Bu arada belim qırılır. Sunta belində də handfeyni də xahiş elədim. Dayı kömək elədi mənə, sağ olsun. Aparırlar indi. Yaman yorulmuşam, elə yorulmuşam, elə yorulmuşam. Girdim uşaqlar. Rəsmi olaraq Kamboçyadayam. Vizasını nəzadı ilə. Ölürəm, başıma iş gəldi. Gəlim oturum bu Starbucks-da, biraz rahatlaşım danışacağım. Əslində heç oturmaq istəmədiyim yerdə, amma hal-hazırda ən yaxınımda odur və ölmək üzərəyim. İlk dəfədir ki, heç bir araşdırma eləmədən qətiyyən, heç nə bilmirəm. Təsəvvür edin, bir ölkəyə gəlmişəm, sərhədindən keçdim, oturmuşam. Amma harada olduğumdan bağlı heç bir fikrim yoxdur, heç bir araşdırma eləməmişəm. Qəlbə bir histi. Qısaca onu demək istəyirəm ki, Google Map-də baxanda ki, Taylanddan Kamboçyaya piyada, da, yəni yeriyərək, keçilən sərhət haqqında oxuyanda hər cür rəy var idi da. Kim yazmışdı ki, pulumuzu almaq istədilər, kim yazmışdı ki, pis davrandılar falan. Mən bunların heç birini vecimə almadım, öz xodumdan gəldim. Belə bir şey gözləmədim də, yəni o enerjini yaratmadım. Gəldim, çox da yaxşı keçdi, onu demək istəyirəm ki, mən niyə belə aparıcı kimi danışıram ya? Biraz özümü itirmişəm, dedim hisslərimi soymamış danışım, ağlamışam, səsim də burnumdadır. Niyə ağlamışam deyəcəm. Səhlənkarlıq elədim, özümə yemək yemədim yolda. Yaxşı yemək yemədim, isti vurdu başıma. Suda, su içdim əslində, amma çox içməmişəm də. 48 saatdan çoxdur ki, yuxusuz idim, rahat yata bilmirdim, yoldaydım. Ona görə miqrasiyada sunkalarım da ağırıydı, təzqim düşdü. Təzimin üçün az qalı yıxılacaqdım. Hamısı yığışdı, bütün işçilər vəzifəsindən, böyük vəzifəsindən, xırda vəzifəsinə kimi. Hamısı yığışdı, başıma kömək elədilər, maraqlandılar, nə olub, niyə beləsən, niyə ağlayırsan. Mən də özümü bir anlıq gücüz hiss elədim, ağladım da, yəni bir zərif, eyni zamanda zərif bir məxluq olaraq, qadın olaraq. Nə qədər dünyanı da gəzsək, 25-30 kilonu da gəzsək, o qadınlarda ağlamaq hissi hərdən gəlir. O qədər belə yorulmuşdum ki. Nəysə, ondan sonra rahatlaşdım, qəşək kömək elədilər. İçəridə də kim məni görür, indi oturmuşam burada, əşyalarım Starbucks-dadır. Parkda oturdum ki, sizə bu videonu çəkim, ondan sonra görüm, nə inirəm, harada qalıram. Baxacam, hostel axtaracam bugün buradan, ya da Couchsurfing-ə baxacam. Bu şəhərdə qalım, bir gün yatım, dincəliyim. Çox yorulmuşam, belim ağrıyır. Ondan sonra görüm, nə inirəm. Uzandım, biraz enerjimi ötürüm torpağa. Onu da deyim ki, mən hər yeni ölkəyə girəndə o ölkədən bir enerji alıram. Bu ölkədən isə böyük əzab enerjisi duydum. Bu ölkədə nələrsə olub, maraqlanacağım. Ölkədə acı var, acı. Eyni zamanda da hüzur.
Acı ilə huzurun qarşılığı bir şeydir. Axılmaq görək nə var buralarda. İndi isə nə edirik? Sağ salamat gəlib bu ölkəyə çıxdığımız üçün şükür eləyirik. Bizi qonaq qəbul eləmək üçün xahiş eləyirik və bu mənzərinin dadını çıxardırıq. Vəziyyət belədir uşaqlar sərhəddə. Saat 6-da hələdə südənirəm. 25-30 manatdan aşağı yer yoxdur. Sərhədə yaxındır ya, hamı gəlir bir günlük. Qalır gedir də, ona görə bahadır. Axtardım, dirəşdim. 5 manata bir yer tapdım. Göstərəcəm oranı, gedirəm də ora yatmağa. Ölürəm, yoxam, həyatda yoxam. Boğazım da ağrıyır, səsim tutulub. Qaldığım yer buradır dostlar. Burada yatıram, əşyalarımı bura qoymuşam, heç nə açmamışam. Belə bir neçə yerdən ibarətdir. Amma otaqda təkəm, əslində burada cəmaat yata bilər. Amma heç kim yoxdur, mən tək qalıram. Bu otaq demək olar ki, mənimdir də. Burada 5 manat ödəyirəm. Yaxşıdır, mənə lazımdır, yatmağa yer. 25-30 manatdan aşağı yer yoxdur. Ölkəyə girən kimi xəstələndim. Özümü çox pis hiss edirəm, ona görə bu gün də qalacağım burada. Çox şükür ki, amma rahat, həm rahat, həm ucuz bir yer tapdım. Həm də burada özümə bir dost tapdım, indiyisə o kömək eləyir mənə, baxır. Bir iki gün qalım burada dincəlim, ondan sonra yola davam. Gözlərimin üstə ağrıyır, qızdırmam var, boğazım ağrıyır. Lisa mənim burada dostumdur, sağ olsun məni qəbul elədi. I'm talking about you. You know I have YouTube channel. I am YouTuber. Huh? Do you know I have YouTube channel? I don't know. You don't know? I will show you later. Okay. Okay. Lisa, gedir yeməklərini dağıtmağa. I go outside. You go with me. Go with me outside. Outside? Oh, food? Yeah, go. Uh-huh. What? Çox keçdi. Məni məcbur gətirib salona ki, saçlarımı təmizlədək. İndi salondayım, sağ olsun. Deyir, sənin üçün ödəyəcəm, deyir mən. Baş masajına girdik. Altdan yuxarında püfümüz görür, dayları oxşuram. Bir aparatları var. Saçına rəng qoyub qızın. İndi onunla qurudur. Deyəsən ventilyator sistemidir. İndi yaxına gedib baxacağım görüm onları. Saçımı da hörürlər qəşək. Oldum çiçək arkadaşlar. Çiçək kız oldum. Səni mən gözləyir oturacağım. Yazıq bayaqla 5 dəfə gedib gəlib. Saçı dur yavaş gedir. Geçen de gördüler. Saçlarım. Oldum çiçi kız. Geldi bazara, restoran için alışveriş edirik. Ben de iğrendim, et falan yiyebilmirəm de. Burada ne çalak ümumiyyatla et yiyebilmirəm. Ne toyuq, ne de heyvan. Özüme pomidor xiyar falan aldım. Salat zadecem, ben onu yiyeceğim. Ne geçen de oğlu pörüylerim. Pörüylü kız olmuşam. Pörüklərimlə bərabər videonu burada yekunlaşdırıram dostlar. Növbəti Kambodja maceralarımı da növbəti videolardan izləyə bilərsiniz. Həmçinin bundan əvvəlki maceralarımı da əvvəlki videolardan izləyə bilərsiniz. Tutulmuş bu burnumdakı səsimlə. Gedim biraz da yatım dincəlim. Sabahdan da gedəcəm Kambodjanı kəşf eləməyə. Görün bu ölkədə başqa nələr var. Öpürəm, sizi sevirəm. Yaxşı ki varsınız.